Dostlar, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin tam mərkəzində, Kristal 1 yaşayış kompleksində 9 mərtəbəli tam yaşayış binanın 7-ci mərtəbəsində kupçalı orijinal 2 otaqlı mənzil satılır. Kupça əldədir, hal-hazırda olduğum hissə mənzilimizin qonaq otağıdır. Bu hissə mənzilimizin koridor hissəsi, giriş qapısını görürsünüz baş hissədə. Orada yerləşir mətbəx, mətbəxdən eyvana çıxır. Qiymət 95 min manatdır. Real bazar qiyməti təyin olunub. Qiymətdə endirim olacaq real müştəriyə. Əlavə nə məlumat almaq istəsəniz, nömrələrimizi görürsünüz, əlaqə saxlayın, gəlin, baxın. Girişdə sağ hissədə isə yataq otağı yerləşir. Yataq otağı da genişdir. Ümumi sahəsi 60 kvadratdır qeyd etdiyim kimi. Orijinal 2 otaqdır. Əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.